Ukrayna silahlı qüvvələri əks hücum əməliyyatlarının ikinci mərhələsinə başlayıb. Bu barədə Rusiyanın biz Rusiya iləyik hərəkatının sədri Vladimir Rogov bildirib. Qeyd edib ki, Ukrayna ordusu Zaporojye vilayətinin Haliopol şəhərində ehtiyat qüvvələr yerləşdirib və Rogovun sözlərinə görə Ukrayna ordusunun strateji ehtiyat qüvvələri Zaporojye və Dnepr'da cəmləşib. Onun fikrincə bu həm də Ukrayna silahlı qüvvələrinin əks hücumunun ikinci mərhələsini göstərə bilər. Qeyd edək ki, Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə Ukrayna silahlı qüvvələri iyunun 4-dən hücum əməliyyatlarına başlayıb.